qaynana probleminin kökündə nə dayanır? Mən elə gəlir ki, gəlin qaynana kökündə əksəriyyət qaynanaların qısqanslığı dayanır. Oğlanlarını, həyat yoldaşlarına qısqanırlar. Gəlinlər bizə danışır ki, qaynana məni qısqanır, qaynana oğlu ilə mənim gəzməyimi qısqanır, mənə nəsə alanda qısqanır. Ailəni, qaynana və gəlin, ortada oğlan, hansı ki o gəlin alıb, o önəmlidir. Yəni ki, tərəzi kimi, yoldaşı yoldaş, evdə qaynana var, ananı ana. Yəni ki, bunları bərabər şəkildə həm səviyyəsinə, həm də hörmət mənasında balanslaşdırmalıdır ki, mükəmməl, tərbiyəli, yəni ki, həmişə sülh olan gözəl bir ailə olsun. Bir-birilərini düzgün anlamamaqda. İndiki gəlinlərə başa söz demək mümkün deyil, indikilər. Özləri özlərinə xozeyindilər. Ən sağlamat elə ayrı yaşamaqdır. Burada əsas məsələ oğlandır. Oğlan yaxşı olsa, hə? Gəlinin nə ağzı var ki, qaynanaya söz desin. Gəlin mənim süpürgəmdir. Harada qoydum, orada tuturmalıdır.